Haber verdiğimiz kimi öten gün kriminal avtoritet Lotuqli ləqəbli ilə tanınan Nadir Səlifov Antalya'da dostu Xan Əhməd Liniski tərəfindən öldürülüb. Müğənni Afaq Aslan Lotuqlinin qətlə yetirilməsi ilə bağlı Instagram hesabında hislərini bölüşüb. İqaz xəbər verir ki, son xəbər az müğənni Lotuqlinin dəfnində iştirakı ilə bağlı fikrini öyrənmək üçün Afaq Aslanın köməkçisi ilə əlaqə saxlayır. Açıqlamada ötən gün müğənninin bununla bağlı paylaşdığı fikir bölüşülüb. Çox insana qardaş və dost oldu. Kimlərin əlindən tutdu, amma həyat onu dost əli ilə zalımcasına vurdu. Allah rəhmət eləsin, bilənlər bilir onun ürəyin. Qeyd edək ki, verilən açıqlamada həmçinin Afaq Aslanın Lotuqli ilə sevgili olduğu xəbərinin sənətçi tərəfindən təksib edilməsi, sənətçidən fərqli olaraq isə Nadir Səlifov tərəfindən təqzib edilməməsi əksini tapıb. Müğənninin dəfnində iştirakı ilə bağlı əlavə olaraq heç bir açıqlamanın verilməyəcəyi bildirilib. Qeyd edək ki, dünən Antalya'da Xan Bakiniski tərəfindən oteldə öldürülən Lotuqli ləqəbli kriminal avtoritet Nadir Səlifov İstanbulda dəfn edilir. Allah rəhmət eləsin.